Kanala abone olmağı və bildirişlər açmağı unutma. Salam dostlar, Trade Interceptum kanalına hoş gəlmisiniz. Mən Septim və Sea of Solitude və ya Tənhalıq dənizini oynamağa davam edirik. Üzməyə hazırsan məndən yenə? Okey, sən çoxdandı, necə deyirlər, istəyirdin yəni. Çəkir də yəni səni çoxlandı dənizdə çimmək. Mən bilirəm ki sən istəyirsən. Key də deyir, ah yenə sən. Chapter 5-1, yəni fəsil 5-1 və ya tək. Və o yekə hörümsəyə oxşar nəhəngin yanına yaxınlaşırıq. Və deyəsən o parlaq qızdır bunun üstündəki. Ha, oradasan. Şükür ki yaxşısan. Aa, salam. Səni hər yerdə axtarırdım, amma onun əvəzinə bunu tapdım. Daha doğrusu, hə də onu. Qadındır bura. Salam, mən Keyəm. Dək, bırax məni. Mən fokuslanmağa çalışıram. Hamı nə səsləyir. Mən başqa insanların problemlərinə vaxtım yoxdur. Həmişə sən haqqında deyil hər şey, yəni həmişəki kimi öz məsuliyyətindən qaçan qorxaq kimi. Və bizim qayıq hara getdi? Ala qayığımızı atdı. Atdı, aha, deyir, mən ardaydım. Bu nədir? Elədiyim kifayət deyil, kömək istəsən onun yanına get. Və obşəm, o yekə o birisinin əhəngin yanına getmək lazımdır, o qarşı binadakı böyük. Salam, parlaq, parlaq, Glovi dediyimiz o şarikdir, Glovi deyim eləm. Qız ara getdi, o incəniz buradaydı. Fokuslanaq monsterda. Monster dediyimiz balıqdır, böyük ehtimal, balıq gəlməmiş, qoy hop eləyək. Və obşəm, mən belə... I know. Isn't it the best? He is the best. I could kiss him. He's so romantic. Ew, Kay. That's so gross. What, Sunny? You want a kiss too? Ew, no. Babşam, arxa fonda Kay-di, qardaşıdır, bir də mamasının səsidir. Kay gətirir mamasının, onun sevgilisinin, yəni Jack Kay-in sevgilisi idi. Gətirir ona, onun hədiyəsini göstərir ki, bax, mən dediyim qrupdur, qrupun albomunu hədiyə eləyib. Öpə bilərdim onu, çox romantikdir. Sani də orada yuuu eləyir. O da deyir, sən də öpücü istəyəm, məzələnir qardaşı ilə və balıq gəlməmiş, yəni tez bacar. Ala! Ay, vah! Ürəyim davanıma düşdü. Ətaxa, ürəyim dabanıma düşdü. Belə bir ifadə var, bilmirəm, bizdə də varmı? Valla, risk ürəyim nətər uçundursa, ətaxa, qorxdum sənə. Papa, hanı? Bizlə bir yerdə gəlmir, yox. Hiking, hiking nəydi? Hikingi sevmir, deyir ətaxa. Bəs onun ideyası idi hamısı? Bilirəm, bilirəm. Onun dediyi bir çox şeyə təəccüblənirəm son vaxtlar. Hə, dediyim kimi, bu ola bilər ki, bu böyük nəhəng anasıdır, ola bilər, yox, 90% əminəm. Orada gördüyümüz o birisi nəhəng isə ana o hara getdi, o isə atasıdır, anasından atasında problem var arada. Aydındır. Araları soyur get-gedə, onu göstərir bizə oyun. Balıq isə haradadır? Ay, ala, yerin altından gəzirəyə gəlir. Qıllı ləvəngi produkt. Tak. Deyəsən, səhv elədim. Səhv elədim! Yox! Ay, Of. Buna görə də balığın ayağına, əlinə düşmək olmaz. Gördünüz də nəyə görə.
Arada başa düşə bilmirəm. Ya mənim spacebar düyməm xarabdır, ya nə olubdur bilmirəm, amma Key arada hoppanmaq istəmir. Mama, başa düşmürəm. Jack nəsə uzaqlaşır məndən son vaxtı. Key, mənim öz problemlərim var indi görəcəyim. Bəs mən sadəcə başım qarışıb. Həmişə ən dünyada ən gözəl adam olub, ən sevimli adam olub, amma indi həmin deyil. Aa, deməli Key öz sevgilisi ilə problemlər yaşamağa başlayır. Anasına gəlir ki, problemlərim var. Anası da deyir ki, qırıl burdan, mənim öz problemlərim var. Yəni öz uşaqlarına vaxt ayırmır anası. Uşaqlarının problemlərinə, çünki özünün ailədə yoldaşı ilə problemləri olurmuş. Aydındır. Mama, papa hanı? O demişdi ki, karate ilə kömək edəcək mənə. Niyə o yenə də işləyir? Bilmirəm. Niyə o söz verdiyini eləmir? Verdiyi sözləri yerinə yetirmir. Vəbşəm, hamı sual. Arvadın da dediyi şey ancaq ki, mən bilmirəm. Yəni, ailədə krizislər var, problemlər var. Aha, aydındır. Aha, bizim qayıq. Qayığa minə bilərik? Yox. Onda davam edirik. Ha. Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Fəsil 6. Hurt. Hurt dediyimiz acı, ağrı, nə bilim, bu belə bir şey mənasını deyir. Papasını çağırdı. Və vəbşə, mən istədim əslində fəsil-fəsil eləyə videoları, amma görürəm ki, bir fəsil çox qısadır, yəni 5-ci fəsil çox qısa oldu, gördünüz. Ona görə 5 ilə 6-nı birləşdirərəm də, yəni ayrı-ayrı videolar çəkməyə mənası yoxdur. Glowy, o Şarik, buradasan, hə, vəbşə, sadəcə gedirik. Glowy, haradasan? Məni burada tək buraxma, xahiş eləyəm və böyük ehtimal onun üstünə geçsək, bizi atacaq evin içindən. Ona görə buradakı çətinlikləri dəf eləyək. Buraya nə olub? Elə bil bura, yəni bu yer olar. Ay bil, ay da sən nətər tupoy adamsan. Ala yiri. Ətağa bizi yiyə arada quşu da şu elədi, fikir verdiniz. Nəysə, yaxşı oldu əslində ölməyimiz belə baxanda. Ala orada butulka da var imiş, yəyə gözlə. Aaa, butulka 15. Ala vəbşəm, nəsə dedi, oxumadım day. Əsas odur ki, butulkanı özünü götürdük. Tak, arada ola bilər nəyəsə qaçıram, baxmaq lazımdır. Ərazi olaraq böyükdür. Xəritə, bura yəni. Hə, vəbşəm, Key soruşurdu ki, bura nə olub? Elə bil, bura nəsə böyük bir nəhəng bir şey hücum eləyib. Nə bilim. Və bu nədir belə fürür pastayanla? Ha, hardan fürür bu şey? Kimdə onu fürən? Nədir fürən? Tak. Tak, düzmü gedirik? Mən sadəcə gözüm hara görür, ora gedirəm. Yəni, başqa heç bir şey eləmirəm. Yəni, bəlkə də səhv gedirəm, bəlkə nəyəsə qaçırıram arada. Görürəsini bilmirəm. Ümid eləmə elə deyil, yəni ümid eləmə heç nəyə qaçırtmıram. Amma məncə oyun onu bıraxmaz, imkan verməz nəyəsə qaçırım. Mən əmin deyiləm ki, bunu eləyə biləcəm. Nəyi eləyə biləsən? Buradan keçməyi, buradan ücə keçdik. Of. Huu. Ha, çox sağ ol. Külək bizi tələməsəydi düşmüşdü dəriyə. Arada olur, belə görmürəm də. Yəni normaldır o. Həqiqətən biraz kameranın bucağından falan asıldı. Ay, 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 ay. Və arada dedim sizə key tullanmaq istəmir. Bilmirəm niyə. Ya mənim o space düyməm xarab olub bu şey. Tak, bura harada? Hə, oy, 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 çatdıramayacağım dayan. 1, 2, 3, okey. Allah, yox, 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 yox.
Keçdik. Aşağıdakı həqiqətən də anamıydı. Təbii ki sən ananıydı altdat. Ah, yaxşı keçdim, yaxşı qurtardım. Təbii ki aşağıdakı sənin ananıydı. İndi isə atanın yanına qalxırıq belə başa düşürəm. Tak, burdan bilirsiniz bu belə çətin şeyləri keçməkdə təcrübəm çoxdur. Ona görə belə rahatlıqla keçirəm də yəni. Ala, ala. Of. Of, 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 of. İtbəxti buna deyirlər. Of. Bilirsiniz sifdə nə isə, bu abişim çox belə tupoy situasiya yaşadıq. Hə, aşağı yenə. Aşağı, bəli, gözəlcə aşağı. Biz yuxarı qalxırdıq əslində. Niyə aşağı düşdük təzdən? Gözlə, mən buranı tanıyıram. Yəni bu mebeli tanıyıram. Papanın ofisidir. Burana baş verdi. Atasının ofisindəymiş ya deməli. Aa, bəlkə atasının ofisdə problemləri var imiş. Ona görə ailəvi problemləri də var imiş. Butulka gördüm orada. Daha gözdə butulkanı mən arada gördüm. Ha, burada. Və ölməyimizin də xeyri var imiş. Görürsüz. Salam butu toplayan. Nəysə, oşum, ümumi şey danışır, belə bilməli olduğunuz şeylərdən deyil. Ala, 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 təntidim, ala, tələsdim, ala, tələsdim. Tak, arada tələsirəm, fikir verməyin də mənə. Burası həyəcanlanıram, gözləyirəm, görüm bu hekayənin axırı nə olacaq, yəni necə olacaq. Ona görə biraz tez-tez keçməyə çalışıram. Sıxıcı da olmasın da. Bilirsiniz də eyni yerdə dolaşıb 50 dəfən. Düzdür, ölmək də bir şey deyil 50 dəfən. Mən bilmirəm nə eləyim. O çox qəzəbli görünür, əsəbi görünür. O dediyimiz. Yox, mən özümü toparlamalıyam, mən güclü olmalıyam. Bu görürsünüz bu kondisioneri ara. Bu kondisioneri siz nəyə oxşayır? Elə bil kimsə hürür, anqırır da. Və elə bil odur da o. Yəni oradan çıxır vozduq. Yəni elə bir səslənir. Elə bil kimisə əsəb səsləridir. Elə yəqin atasıdır da onu eləyən. Aa, deyirəm də atasıymış eləyən. Ala sən atan nə gündədir? Bu nədir? Meymundur. Bu nədir? Kərtənkələdir. Pişikdir, itdir. Nədir bu belə? Gedək görək, gedək görək yemir ki bizi. Pabrats qeymir. Mən buna dözə bilmirəm artıq. Kişi deyir. Mən sadəcə istəyirdim. Mən onlara məxsus deyiləm. Yəni onlarla bir yerdə deyil mənim yerim. Yəqin ailəsini nəzərdə tutur. Kay? Kay? Oh, no. Oh, yox. Sorry. Bağışda. Mən sadəcə bilmirəm bunu necə yoluna qoyum. Hər şey yaxşıdır, hə? Mən, yəni, qulaq asaram əgər ehtiyacım varsa. Mən buradayam. Sağ ol. No. Yox, bu kifayət deyil. Kifayət deyil. Bu düzgün deyil. Və ağladı. Göz damcısı düşdü yerə və nə oldu, Zdaniya düzəldi? İnanmıram üzərə. Zdaniya göz yaşına düzələn şey deyil əslində. Aa, su qalxdı. Su qalxdı. Aa, aydındır. O, bizim qayıq da orada. Əlini uzadır. Yəqin anası tərəfə, yoldaşı tərəfə. Hə, yoldaşı tərəfə əlini uzadır. Getmək istəyir o tərəfə. Hə, deməli o tərəfə getmək istəyir. Kömək eləməliyik. So mən çox yorğunam, amma
ona kömeləməliyəm. Addım addım. Qayığımı tapmalıyam. Az qayığım burdadır da. Aa, o hər şey məhv elədi. Ay, nə qarşısan, ay? Qarşındayam. Görmüsən məni? Ah. Yol açmaq üçün şey elədim. Sən demə burada belə şeylər varmış. Yəqin bunu təmizləyə-təmizləyə yol açırıq bunu, ha? Mən o mənim istədiyim şeyə haqqında onun vecinə deyil mən nə istəyirəm. Mən sadəcə biraz səbirli və anlayışlı olmalıyam. Mən ona fəza versəm, vaxt versəm, hər şey yaxşı olacaq. Tərcümə elədim hətta qadının dediyini. Kedir, nə baş verir? Kane heç bunlardan xəbəri yox imiş ailədə baş verən problemlərdən. Davay, o birisi qara hardadır? Burada. Aşkım, Kay orada mənasız şərh elədi, neysə. Mən bu ailəni saxlamaq üçün bütün həyatımı verdim, amma heç kim mənim ehtiyaclarıma qulaq asmır. Onun mənə ehtiyacı var, qulaq asım yəni ona. Mən onu eləsəm, hər şey möhtəşəm olur. Yəni hə, arada on deyir ki, qadın qulaq asmalıdır yoldaşına, ortadakı problemləri bir yerdə həll eləmək üçün. Yaxşı. Təmizlə. Ala, imkan ver da sən ailəvi həyatını nizama sallam, imkan ver. Bunu özün eləməlisən, mən yox. Ala, yaxşı, ala, qayıq getdi. Onun öz arzuları var. Mən onu tırkə verə bilərəm, dəstək ola bilərəm, motivasiya. Mən onunla heç vaxt xoşbəxt olmayacağam. Bəlkə başqa birini tapsam. Yox, bu üzə artıqdır. Dözə bilmir arvad və kişi deməli atası deməli başqa qadın axtarmaq niyyətinə düşüb. Sırf evdə başa düşmürlər deyə onu. Tak, təmizlə. Mən bunları eşitmək istəmirdim. Mən Sunny'nin arxasıca getməliyəm, mən ona kömək eləməliyəm. Bu halda mən nə eləyə bilərəm? Bu çox acıdır. Burada nəsə öyrənə bilərəm ümumiyyətlə. Şimdi ailəvi problemlərdir. Həqiqətən də ailənin ailəvi problemlərini uşaqlar həll eləməməlidirlər. Qarşılıqlı ikisi bir yerdə həll eləməlidir ailə üzvlərinin. Düzdür, mən kiməm ki, belə şeylər danışam, amma... Aha, ailəsinin ilk tanış olduğu yerdir. Və uşaqlarını bura gətirilmişdir. Və papanı içəridə görmürəm. Papa! Burada şu var, gəl bir dənə şu eləyək. Şu! Tak, hara getməliyik burdan? Butovka falan var ətrafda, yoxdur. 7-ci fəsil, burning down the house, evi yandırıb məhv eləmək. Belə bir şey mənasında gəlir. Yəqin ki, belə gəlir. Mən isə bu bölümü burada bitirirəm. Videonu izlədiyiniz üçün təşəkkürlər. Yəni, izləyirsinizsə, buraya qədər gəlmişsinizsə, bunu eşidirsinizsə, bir kommenta plusdan falan, cavabdan falan yazın. Təbii ki, bu oyunu izləyənlər var, izləməyənlər də var. Məncə çox maraqlı, çox belə öyrədici oyundur. Başqa bir sualım, ümumiyyətlə tərcümə eləməyim sizə xoşdurmu? Yəni, başa düşə bilirsinizmi? Ya daha diqqətli tərcümə eləməliyəm, ya daha dəqiq mi tərcümə eləməliyəm? Çalışıram ki, sizə asan dillə tərcümə eləyim, rahat olsun, başa düşə biləcəyiniz dərəcədə olsun. Mən isə burada sağollaşıram. Növbəti videolarda görüşəndə dək. Özlərinizə yaxşı baxın, hələlik.